Ermənistanın keçmiş prezidenti Robert Köçəryan böyük siyasətə qayıtdığını bəyan edib. Köçəryan bunu müsahibə zamanı deyib. Stat. Mən böyük siyasətə qayıtmışam. Statın sonu. Onun sözlərinə görə, indi başa düşülən və güclü şəxsiyyətlərə böyük tələbat var. Ona görə də yeni parlament seçkiləri iki qütblü olacaq. Hazırki hökumət və antipodlar arasında. İnsanlar populizm meyvələrini, rəngli inqilabların və təcrübəsiz insanların işlərinin nəticələrini daddılar. İndi kəfkir əks istiqamətə çevrilib və tamamilə fərqli tipajlara ehtiyac var. Tamamilə fərqli komandalara, peşəkar idarə etmə komandalarına, iradəsi olan insanlara, həqiqəti söyləyə bilən, rəqiblərinin gözlərinə baxacaq insanlara. Ermənistanda belə bir komanda var, deyə Robert Köçəryan bildirib.